Salam əziz YouTube izləyiciləri. Bugün sizə Suraxanı rayonu Höfstan qəsəbəsi 270 və 76 nömrəli orta məktəblərin düz yanında 3 otaqlı həyət evi təqdim edəcəm. Mənzilin ümumi sahəsi 140 kvadratdır. Bu gördüyünüz otaq mənzilin zal otağıdır. Qeyd edim ki, 7 daş kürsülüdür. Təmirlidir. Torpağın ümumi sahəsi isə 1,5 sotdur. Bura mənzilin bir yataq otağıdır. İstilik sistemi kombidir. Giriyaşa evdir hal-hazırda. Otaqların girişi ayrı-ayrıdır. Bura mənzilin digər otağıdır. Qeyd edim ki, qiyməti çox münasibdir. İndi isə gəlin keçid alaq mənzilin mətbəxinə. Bura mənzilin mətbəxidir. Bura isə mənzilin sanitar qovşağıdır. Bir yerdədir. Mənzilin istilik sistemi kombidir. Suyu, qazı, işığı daimidir. İnternet xətti var. Telefon xətti var. Yəni videoda gördüyünüz kimidir. Mərkəzə yaxın yerləşir. Yaxınlığından avtobuslar keçir. İndi isə gəlin keçid alaq mənzilin, yəni daha doğrusu həyət evinin həyət hissəsinə. Giriş bu hissədəndir, gördüyünüz kimi. Yeri əlverişlidir. Tam çəkirəm ki, yəni hər şey aydın olsun. 270 və 76 nömrəli məktəblərin düz yanında yerləşir. Radnoy 3 otaqdır. Tam giryaşa ev.